Vətəndaş Hərəkatı müdarə heyətinin üzvü Hülvi Həsənliyə verirəm. Mən çıxışıma onunla başlamaq istəyirəm ki, bizim burada və bundan əvvəl danışdığımız fikirlər, söylədiyimiz sözlər bəzən insanlar tərəfindən qınanılır ki, müxalifətçilər təkrar fikirlər söylüyürlər. Amma mən bildirmək istəyirəm ki, biz yorulmadan, dayanmadan, usanmadan həqiqətləri dilə gətirməliyik. Ölkəmizdə demokratiya qələbə o zaman gələcək ki, o zaman zəfər salacaq ki, minlərlə, yüz minlərlə, on minlərlə insan meydanı dolduracaq və yüksək səslə ölkədəki həqiqətləri dilə gətirəcəklər. Əgər ölkəmizdəki problemlər həll olunmayıbsa və problemlər getdikcə böyüməyə başlayırsa, biz həqiqətdən həqiqətləri danışmağa, həqiqətləri dilə gətirməyə, dilə gətirməkdən çəkinməməliyik. Necə ki, onlar yalan danışmaqdan, saxtakarlıq etməkdən yorulmurlarsa, biz niyə sakit durmağa üstün seçməliyik? Ona görə də ölkəmizdə o vaxt dəyişiklik baş verəcək ki, heç olmasa vətəndaşlarımızın 1-2% meydanları dolduracaq. Və burada toplaşan insanlar həmin o 1-2%-in lokomotividir. Ona görə də sizə xüsusilə təşəkkür edirəm və eşq olsun sizin cəsarətinizə, fədakarlığınıza. Ölkəmizə milyardlarla pul gəldiyi dövrdə hökumət xalqın sərvətini taladı, xalqın milyonlarını dağıtdı, milyardları havaya sovurdu. Ancaq bu uzun çəkmədi. Səriştəsiz siyasət yürütdülər. Bu da uzun çəkmədi. O qədər səriştəsiz siyasət yürütdülər ki, cəmi 5-10 il bunların əlləri pulla oynadı. İndi də düşüblər dünyanın küçələrinə, kredit borc axtarırlar. O qədər səriştəsiz siyasət yürütdülər ki, neftin tükənən sərvət olduğu bunların ağlına belə gəlmədi. Düşünmürdülər ki, 3-5 ildən sonra küçələrə düşəcəklər. Ölkədə ciddi böhran yaşanır. İnsanların vəziyyəti günü-gündən daha da ağırlaşır, daha da çətinləşir. Hətta insanlar çörək tapmağa belə çətinlik çəkirlər. O vəziyyət yaranıb ki, hətta oliqarxlara və varlılara belə bu böhran çox ciddi təsir göstəribdir. Və belə bir dövrdə insanların evlərinə çörək aparmağa pulları olmadığı bir dövrdə hökumət müxalifətçiləri həbs etməklə bunun qarşısını almağı niyə bunu düşünür? Nə dərəcədə bu məntiqlidir ki, hökumət bu böhrandan müxalifətçiləri tutmaqla xilas olacaq? Çeviri